deputat Hikmət Babaoğlu sosial şəbəkələr haqqında fikir bildirərkən qeyd edib ki, şəbəkələrə daxil olmaq üçün gərək şəxsiyyət vəsiqəsi tələb olunsun. İnternet texnologiyaları və media üzrə ekspert Səbuhə Abbasov Kanal 13-ün bu barədə olan suallarına cavab verib və bildirib ki, sosial şəbəkələrin bu formada nəzarətdə saxlanması və bu sistemin həyata keçirilməsi prinsipcə mümkünsüzdür. Ümumiyyətlə, sosial şəbəkələrdə qeydiyyat sistemi bütün dünyada azaddır. Yəni, bəzi ölkələr var ki, həmin ölkələrdə onlar həm öz sosial şəbəkələrini yaradırlar, eyni zamanda bizim bildiyimiz, tanıdığımız, gündəlik istifadə edilmiş sosial şəbəkələrdə müəyyən məhdudiyyətlər qoyurlar. Ancaq bu da onun qeydiyyatında hər hansı bir prosedurun yenilənməsini zəruri etmir. Belə bir məsələnin ötən ildə gündəmə gəlmişdi ki, şəxsiyyət vəsiqəsi ilə sosial şəbəkələrin qeydiyyatdan keçirildi. İstənilən halda bu, biz istəsək belə, texniki olaraq bu mümkün deyil. Çünki sosial şəbəkə biz adətən ən çox Facebook və Twitter nəzərdə tuturuq və bu da Azərbaycanın deyil. Yəni bu dünyada tanınan, dünya üzrə istifadə olunan qlobal sosial media proseslərdir. Yəni bunu biz nizamlamırıq ki, biz orada qeydiyyatı hər hansı bir formada rəsmiləşdirək. Bu texniki olaraq birincisi mümkün deyil. İkincisi burada bir məsələ var. Onsuz da Facebook özü vaxtaşırı olaraq fake profillərin müəyyən olunması, sıradan çıxması, qapadılması ilə bağlı profilaktik işlər aparır. Yəni, bir çox insanlar artıq rastlaşıblar ki, onların profilləri müəyyən müddət, deyək ki, yarım gün və yaxud da bir gün müddətində bağlı qalır və Facebookun özündən yazışanda Facebookun özü sizdən artıq şəxsiyyətinizi təsdiq edən bir sənəd istəyir. Bu, xarici pasport da ola bilər, adi pasport da ola bilər. İndi bizdə ümumi vətəndaş pasportları verilir, beynəlxalq. O, həmin pasportlardan da ola bilər. İstənilən halda identifikasiya kodu olan sənətlə biz Facebookda öz kimliyimizi təsdiqlədirik. Bunu Facebook özü onsuz da eləyir. Ancaq prosesi hər hansı bir ölkə səviyyəsində həll eləmək, bu ümumiyyətlə mümkün deyil. Yəni, Azərbaycan deyək ki, Trump desin ki, Azərbaycanda Facebooka keçid ancaq şəxsiyyət vəsiqəsindən olmalıdır deyə bir sistem mexanizmi müəyyənləşdirmək mümkün deyil. Buna milyardlar lazım ki, yəni təsəvvür edin ki, bir Facebookla müqavilə imzalanır ki, Azərbaycan üçün ayrıca qanunlar, qaydalar düzənlənsin. Bu da mümkün olan şey deyil. Yəni, həm texniki olaraq mümkün olan şeydir, həm də müəyyən o iqtisadi biznes maraqları var. O nöqteyi nəzərdən də düzgün deyil.